Prezident Rəcəb Tayyip Erdoğan bugün Azərbaycan və Türkiyə hökumətləri arasında müdafiə sənayesi sahəsində əməkdaşlıq haqqında sazişi təsdiqləyib. Bugündən qüvvəyə minən sənəd hərbi təchizat və silah sahəsində elmi və texniki bacarıqlardan istifadə edərək müdafiə sənayesində əməkdaşlığı nəzərdə tutur. Hərbi sahədə iki tərəfli əməkdaşlıq istiqamətində müasir qanunverici baza 1992-ci ildən formalaşmağa başlayıb. Həmin il imzalanan hərbi təhsil sahəsində əməkdaşlıq haqqında müqavilə bu sahədə ilk sənət hesab edilə bilər. Politoloq Zaur Məmmədovun fikrincə, bu illər ərzində iki ölkə müdafiə sənayesi sahəsində böyük əməkdaşlıq yolu keçib. 2020-ci ildə isə hərbi münasibətlər tamamilə yeni müstəviyə daşınıb. Biz Türkiyə və Azərbaycan arasında münasibətlərdə 2020-ci ildə əslində inqilabi adımların atıldığının və bunun da nəticəsində əməkdaşlığın yeni bir mərhələyə qədəm qoyduğunu etiraf etməliyik. Əgər bir zamanlar Azərbaycan balanslı siyasət apararaq müəyyən çərçivələri gözləyirdisə, son illərdə ölkəmizə qarşı aparılan müxtəlif ölkələr tərəfindən təzyiqlər və pressing qarşısında rəsmi Bakı öz seçimini qəti şəkildə etmiş oldu və elə ötən ilin Tovuz təxribatlarından sonra Azərbaycan bir mənalı şəkildə Türkiyə ilə hərbi müstəvidə əməkdaşlığını daha da artan xətt üzrə inkişaf etdirdi və bugün artıq bu siyasi müttəfiqliyin nəticəsi olaraq hərbi sahəsində də kifayət qədər ciddi şəkildə adımların atılmasıdır. Politoloq hesab edir ki, müdafiə sənayesi sahəsində əməkdaşlıq təkcə müasir texnologiyaların Azərbaycan ordusuna inteqrasiyası ilə yekunlaşmır. Biz həm də hərbiçilərimizin Türkiyə ordusu səviyyəsinə çatdırılması istiqamətində böyük işlərin şahidiyik və ən əsası bu əməkdaşlıq siyasi münasibətlərin hər gün daha da möhkəmlənməsi fonunda baş verir. Təbii ki, Türkiyənin siyasi varlığı biz 44 günlük müharibədə bəzi qonşularımızın Azərbaycandan çəkindiyinə gətirib çıxartdı. Biz çox yaxşı bilirik ki, əgər Türkiyənin müdafiə nazirinin, Türkiyənin prezidentinin xəbərdarlıqları olmasaydı, bəlkə də Ermənistanın yanında üçüncü dövlətlər yer almaq istəyində olardılar. Lakin qəti şəkildə Türkiyənin bildirməsi ki, əgər Azərbaycana qarşı hansısa dövlətlər çıxış edərlərsə, biz də bu müharibəyə qoşulacağıq şüarları bir çox qonşu ölkələri bir qədər durduran əsas məsələlərdən biri oldu. Politoloqun sözlərinə görə, bugün oxşar geosiyasi çağırışlarla üz-üzə qalan Azərbaycan və Türkiyə əməkdaşlıq edəcəkləri strateji sahələri genişləndirir. Bu da faktika olaraq hər iki ölkənin dövlət strukturlarını, o cümlədən hərbi və müdafiə sənayesini bir-birinə daha da yaxınlaşdırır.